Ermənistan rəsmiləri Azərbaycanla imzalanacaq sülh müqaviləsi barədə ardarda bəyanatlar səsləndirsə də, bu dəfə də öz xislətlərinə uyğun hərəkət edərək sülh prosesini baltalamaq qərarına gəliblər. Erməni hökumətinin bu dəfəki cəhdi Qarabağ separatçılarının kartından istifadə etmək olub. Separatçıların keçmiş lideri Samvel Şahramanyanın qondarma qurumu bıraxdığı barədə əvvəlki qərarını ləğv etdiyinə dair xəbərlər yayılıb. Erməni mediyası isə hakim komandanın göstərişi ilə bu xəbərləri gecə-gündüz tirajlayaraq Şahramanyanın öz qərarını ləğv etməsi barədə məlumatlar yayılır. Şahramanyanın imzaladığı fərmana görə yanvarın 1-dən rejim öz fəaliyyətini bütün strukturlarda dayandırmalıdır. Lakin yanvarın 1-nə bir neçə gün qalmış ermənilər yenə də cəfəng ideyalar səsləndirməyə başlayıblar. Cəfəşanlıq edirlər. Bir tərəfdən elan edirlər ki, bu sərəncamın qüvvəsi yoxdur. Onların elə bil ki, konstitusiyasına ziddir. Heç onun ləv etməyə ehtiyacı yoxdur. Onlar ki, o qanunsuz idi və Azərbaycanın təzyiqi altında qəbul olunmuş bir qərardır. Öbür tərəfdən təkid edirlər ki, yox, gərək rəsmən o qərar ləv olunmalıdır və qondarma separatçı bu qurumun fəaliyyətinin davamı ilə bağlı qərarlardır. Heç bir onun əhəmiyyəti yoxdur. Siyasi şərhçilər hesab edir ki, əgər Ermənistan və havadarları öz çirkin planları üzərində iş qurursa, o zaman 30 il bundan əvvəl öz yurtlarından qovulan Qərbi Azərbaycanlıların yurtlarına qayıtmaq hüququ barədə də düşünməlidirlər. Onların Ermənistana qayıtmağı ilə bağlı Azərbaycan parlamenti həftənin ikinci günü iclasında bəyanat qəbul edəcək və hər bir Ermənistanın bu cür Azərbaycana yönəlmiş ərazi iddiaları ilə bağlı fəaliyyətə bu rəsmi şəkildə olsun, yoxsa ictimai öz fəaliyyət olsun, cavabsız qalmayacaq. Görünür, Ermənistan hakimiyyətinin yeganə yolu revanşizmdir. Bu dəfə də iki ölkə arasında sülhə gedən yolun görünməsi Paşinyanın qərbdəki havadarlarını narahat edib. Bu səbəbdən də prosesi ləngitmək, baltalamaq üçün separatizm kartından istifadəyə rəvac verilib. Paşinyan separatçı Şahramanyanın dilindən bu məsələni ortaya atmaqla, sülhə zərbə vurmaqla yanaşı, özünün də nə qədər zəif siyasətçi olduğunu üzə çıxardı. Ələsgər Ordubadi, Günün Şahmalı qızı, Space Xəbər.